Değerli dostlar, ziyaret arkadaşları, bu günleri Azerbaycan'ın kurucusu, milli devletimizin banisi, milli harekatın lideri Mehmet Emin Resulzade'nin doğum günüdür. 139. doğum günüdür. Gələn il yubiley ili olacaq. 140. doğum günü olacaq. Mehmet Emin Resulzade'nin keçdiyi həyat yolu millətə xidmət yoludur, vətənə xidmət yoludur və milli quruculuq yoludur. Resulzadə öz mübarizə dostları ilə birlikdə, silahdaşları ilə birlikdə dağınıq bir ərazidən vətən formalaşdıran, dağınıq bir toplumdan millət formalaşdıran böyük liderdir. 20-ci əsrin əvvəllərində Bakı mətbuatının içərisində formalaşdı. Siyasətə mətbuatdan gəldi və onun siyasi görüşlərinin cilalanmasında mətbuatın böyük rolu oldu. Birinci Rus inqilabı dövründə Bakıda, Məşrutə inqilabı dövründə Təbrizdə böyük təcrübə keçdi və Resulzadənin bu regionda baş verən hər iki inqilabdan topladığı təcrübə onun sonrakı fəaliyyətində böyük rol oynadı və Resulzadə yeganə ilk Bakı qələm əhli idi ki, Səttərxan Sərdarı Milli ilə görüşdü, onunla mülakat etdi, onunla etdiyi müsahibələri Bakı mətbuatında dərc etdi. Və ən maraqlısı odur ki, Səttərxan bəstə oturanda İranda mübarizənin bir passiv forması var. Etiraz əlaməti olaraq toxunulmaz və müqəddəs yerlərdə otururlar. Səttərxan Osmanlı konsulluğunda bəstə oturmuşdu və ona sual edir ki, Təbrizdə bu qədər diplomatik korpuslar, müqəddəs yerlər olduğu halda niyə bəsdə etiraz kimi Osmanlı konsulluğunu seçib? Cavab çox maraqlı idi. Burası öz dindaşlarımızın, öz millətdaşlarımızın evidir. Yəni bu özü də, yəni bu xəbərin verilməsi artıq milli ideyanın formalaşmasından xəbər verir. Və 20-ci əsrin ikinci 10 illiyində Resulzadə artıq böyük bir misiyanı öz çiyinlərinə götürdü. O misiyanın başlanğıcın ki, böyük zərdabı qoymuşdu. İslam ümmətindən Türk millətinə keçid mərhələsini, yəni ümmətləşmədən millətləşməyə keçid misiyasını öz üzərinə götürdü. Çünki uzun müddət ideya zərdabıdan gəldi. Əli bəy Hüseynzadə, Əhməd Ağaoğlu, Əlmərdən bəy Topçubaşov bu ideyanı daşıdılar və 13-cü ildə Resulzadə mühasirətdən döndükdən sonra o yükün ağırlığın öz çiyinlərinə götürdü və nə yazdı? Milli dirilik silsiləsini yazdı. Və bu milli dirilik silsiləsi həmin devirdəki dirilik jurnalında dərc edilirdi. Artıq bu məqalənin üfüqlərində milli bir müstəqillik, azadlıq ideyası dayanırdı və Resulzadə müstəqilliyi ideya istiqaməti kimi irəli sürürdü. 13-cü il, 15-ci ilin oktyabrın ikisində açıq söz yarandı. Açıq sözün birinci nömrəsində
atılan topların səsi millətləri ayıldacaqdır, oyadacaqdır. Və gərək biz də huşyar olaq, yəni ayıq olaq, dünyanın siyasi xəritəsində baş verəcək dəyişikliklərdən xəbərdar olaq. Və doğrudan da Rusiya, inqilab Rusiyanı dağıtdı, Rusiya imperiyası çöktü. Həmin devrin ideya axtarışlarında iki mühüm hadisəni biz xüsus şəkildə qeyd etməliyik. Bunun biri Rusiya müsəlmanlarının, Qafqaz müsəlmanlarının Bakı qurultayıydı 17-ci ilin aprelində. İkincisi isə Rusiya müsəlmanlarının Moskva qurultayıydı. Bu qurultaylarda Rəsulzadə artıq ümumi Rusiya səhnəsində bir lider kimi görünməyə başladı və yer gəlmişkən deyim ki, Rəsulzadənin, Nəsib bəyin, Əlmərdan bəyin nüfuzu Rusiya müsəlmanları arasında o qədər geniş yayıldı ki, onlar yalnız Qafqazdan deyil, eyni zamanda Orta Asiyadan, Türkistandan, məsələn Rəsulzadə Qafqazla yanaşı Fərqanədən də Rusiya Məclis Müəssisanına namizəd olaraq göstərildi. Amma Rəsulzadənin ən böyük əsəri Azərbaycan Cumhuriyyətidir. 18-ci ilin may ayının 28-də elan olunmuş Azərbaycan Cumhuriyyəti, ucaldılmış Azərbaycan bayrağı və sizlər də çox sağ olun ki, bu günləri bu bayrağın kölgəsinə sığınmışsınız, bu bayrağı başınızın üzərinə ucaltmışsınız və milli diriligin böyük bir fəlsəfəsi idi Azərbaycan Cumhuriyyəti. Rəsulzadə, Nəsib bəy, Fətəli xan, Əlmərdan bəy Topçubaşov və bu silsilədən olan qurucu babalar millətləşmə ilə yanaşı devlətləşmənin də bir növrəsini qoydular və Azərbaycan Cumhuriyyətini yaratdılar. Düzdür, Cumhuriyyətimizin ömrü çox uzun çəkmədi. Tarix üçün 2 il qısa zaman fasiləsidir, amma 70 il heç kəs o Cumhuriyyətin ideyaların bu millətin qəlbindən, içindən çıxara bilmədi. Və bilirsiniz siz, ötən əsrin 80-ci illərinin sonlarında bu bayraq ucalanda heç kəs soruşmadı ki, bu hardan gəldi, necə gəldi. Hamı onun kölgəsinə sığındı. Çünki bu azadlıq bayrağı idi, müstəqillik bayrağı idi, dövlətləşmə bayrağı idi, millətləşmə bayrağı idi. Eşq olsun Rəsulzadiyə və onun dava arkadaşlarına ki, bu bayrağı ucaltdılar, bu devləti yaratdılar və bu günləri öz vətənində, qurduğu devlətdə təqib olunan bir liderdir. Və yer gəlmişkən deyim ki, Sovet hökuməti 70 il Rəsulzadənin adına və işıqlı əməllərinə qarşı mübarizə apardı. Onu millətin ürəyindən, qəlbindən, könlündən çıxara bilmədi. Bu günləri əlbəttə Sovet devrindən daha idbar formada, daha iyrənc formada Rəsulzadəyə onun əməllərinə qarşı, işıqlı əməllərinə qarşı, parlaq şəxsiyyətinə qarşı bir mübarizə aparılır. Yəni, Sovet devrində əgər 70 il Sovetlər bütün strukturları ilə bu böyük şəxsiyyətə qarşı mübarizə aparıb bir şey əldə edə bilmədilərsə və yer gəlmişkən deyim ki, Rəsulzadənin adı və ideyaları ona qarşı mübarizə aparanlardan daha uzun ömürlü oldu. Bu günləri bilirsiniz ki, Rəsulzadənin abidəsi bir kətdə olsa da, onun adı və parlaq xatirəsi bizim insanlarımızın qəlbindədir. Və bu adı azərbaycanlıların, xalqın, millətin içindən, qəlbindən heç kəs çıxarda bilməz. Nə qədər ki, Azərbaycan var, Rəsulzadə də olacaq. Yaşasın Azərbaycan, yaşasın Rəsulzadə.
Əziz həmvətənlər, əziz Rəsulzadə sevərlər, əziz Azərbaycan sevərlər, hamınızı ürəkdən salamlayıram. Bugün biz yenidən Rəsulzadə işığına toplaşmışıq. 139 il bundan öncə sıradan bir gün olan 31 yanvarı bizim tariximizin ən işıqlı günlərindən biri məhz ən böyük Azərbaycanlının bütün həyatını Azərbaycana həsr etmiş böyük Azərbaycanlı Rəsulzadənin doğum günüdür. Bu gün münasibətilə bütün Rəsulzadə sevərləri, Azərbaycan sevərləri təbrik edirəm. Rəsulzadə! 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 Nəyə görə Rəsulzadə? Biz yaxşı bilirik ki, xalq cümhuriyyətinin qurulması yüzlərlə böyük mütəfəkkirin əziyyətinin nəticəsi idi. Biz yaxşı bilirik ki, minlərlə Azərbaycanlının özünü qurban verməsinin nəticəsi idi xalq cümhuriyyəti. Amma biz simvol olaraq Rəsulzadənin simasında bütün o Azərbaycan davasının iştirakçılarını nəzərə alırıq, onların xatirəsini uca tuturuq, onlara hörmətimizi ifadə edirik. Və nəyə görə məhz Rəsulzadənin işığında bunu eləyirik? Çünki Azərbaycan ideyasını muxtariyyətdən dövlət müstəqilliyinə qədər gətirib çıxardan bu şəxsiyyətdir. Çünki Azərbaycanı bütün dünyaya müstəqil dövlət kimi bəyan etmiş Azərbaycan Milli Şurasının sədri bu şəxsiyyətdir. Çünki hökumətdə, parlamentdə tutduğu vəzifəsindən asılı olmayaraq bütün o 23 ay ərzində Azərbaycanda aparılan demokratik islahatların, idarə etmənin gerçək lideri bu şəxsiyyətdir. Çünki Rəsulzadə Azərbaycan davasını təkcə yaşatmadı, həm də yazdı. Biz Azərbaycan Xalq Cümhuriyyətini, biz Azərbaycan davasını da Rəsulzadədən öyrənirik, onun yazdıqlarından öyrənirik. O bütün həyatını, xalq cümhuriyyətindən sonraki bütün yaşamını da Azərbaycan davasına həsr elədi. Ona görə də biz əminliklə deyirik ki, bəli, bugün bu sevgi Rəsulzadənin haqqıdır. Dövlətimizin qurucusu odur. Nə qədər çalışsalar da ona xəsislik, qısqancılıq edənlər bu parlaq simanı palçıqla örtə bilməzlər. O bir günəş kimi tariximizə doğub Azərbaycanı bundan sonra da irəliyə məhz onun ideyaları aparacaq. Ona görə də biz deyirik Rəsulzadə! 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 Rəsulzadə Azərbaycan davası əsərində deyirdi ki, bu dava təkcə 3-5 nəfər liderin, parlament üzvlərinin, hökumət üzvlərinin fədakarlığından ibarət deyil. Bu dava Rus imperiyasına qarşı vuruşaraq şəhid olmuş minlərlə azərbaycanlı hərbçinin davasıdır. Bu dava Azərbaycan ideyasına sadiq qaldığı üçün vaxtilə Bağırovun elan elədiyi 52 qiyam qaldırmış müsavatçıların davasıdır. Bu dava Sibir sürgünlərində Azərbaycan deyərək, amma bu amala xəyanət etməmiş vətənsevərlərin davasıdır. Və mən də buna əlavə olaraq deyirəm ki, bu dava bütün bu 100 ildə Azərbaycan sevdasından vaz keçməyən, bugün də sizlərin yaşatdığınız həmin davada onun bugünkü əskərləri də sizlərsiz var olun. Rəsulzadə təkcə cəsarət, fədakarlıq simvolu deyil.
Rəsulzadə artıq bir meyardır. Rəsulzadəyə münasibət bugün çağdaş Azərbaycanlının necə bir şəxs olduğunu çox dəqiq şəkildə ortaya qoyur. Kimlər Rəsulzadəni sevməz? Azərbaycanı müstəqil dövlət kimi görmək istəməyənlər Rəsulzadəni sevməz. Daha kimlər sevməz Rəsulzadəni? Azərbaycanı bir ailənin, bir nəfərin diktaturasında görmək istəyənlər bu qanunsuzluqlardan, bu demokratiya boğulmasından şəxsən varlanmaq üçün istifadə edənlər sevməz Rəsulzadəni. Bəs kimlər sevər Rəsulzadəni? O insanlar ki, bu məmləkətdə, bu ölkədə, bundan sonra da və bütün zamanlarda da şahların qanun yox, qanunun şah olmasını istəyər. O insanlar Rəsulzadənin qədrini bilər ki, onlar Azərbaycanı sevər. O insanlar Rəsulzadəni sevər ki, onlar parlamentarizmin nə olduğunu bilər, azad mətbuatın nə olduğunu bilər, xalq hakimiyyətinin nə olduğunu bilər. O insanlar Rəsulzadəni sevərlər ki, onlar Azərbaycanda yaşayan bütün insanların milli mənsubiyyətindən, dini mənsubiyyətindən, sosial-siyasi mənsubiyyətindən asılı olmayaraq bərabər hüquqlu olmasına inanırlar. Onlar inanırlar ki, bu torpaqlarda yaşayan hər bir Azərbaycanlının firavanlığı, xoşbəxtlik haqqıdır. Məhz belə insanlar Rəsulzadəni sevərlər, Rəsulzadəyə sahib çıxarlar. Ona görə də, baxın, hörmətli Cəmil müəllim dedi, bütün 70 il ərzində Sovetlər İttifaqı bu böyük şəxsiyyətlə dava apardılar. İndi də 30 ildir bir ailə hakimiyyəti onunla dava aparır. Amma onu bu millətin qəlbindən çıxarmaq mümkün deyil. İnsanlarımız yeni-yeni həyata qatılan gənclərimiz Rəsulzadəni tanıdıqca ürəkdən sevir, bağrına basır və Rəsulzadə yolunun yolçularının çox olması o deməkdir ki, mütləq Azərbaycan Rəsulzadənin göstərdiyi hədəflərə ulaşacaq. Rəsulzadə böyük uzaq görənliklə deyirdi ki, İnsan haqlarından yana olan tərəf qalib gələcək. Azərbaycanda da mütləq demokratiya qalib gələcək, azadlıq qalib gələcək, Rəsulzadə ideyalar qalib gələcək. Böyük Məhəmməd Əmin, indiki və bundan sonraki Azərbaycanlıların bütün nəsilləri üçün nümunə olaraq qalacaq. Qəhrəmanlıq nümunəsi. Bolşevik imperiyasının məhbəsində Azərbaycanın dövlət bayrağını bədəninə sarıyaraq qoruyan, bir anda vaz keçməyən, ölümün gözünün içinə diş baxan, İsmaillıda, həyətdə, Rus qoşunlarının onu didiş-didiş aradığı bir zamanda binanın çardağında əsrimizin siyavuşu kimi möhtəşəm əsəri yazan o qəhrəman bundan sonra da bütün Azərbaycanlılar üçün qəhrəmanlıq nümunəsi olacaq. Məhəmməd Əmin Rəsulzadə fədakarlıq nümunəsidir. Məhəmməd Əmin Rəsulzadə bütün bu illərin ərzində bir insanın öz millətinə qurban verəcəyi hər şeyi qurban vermiş böyük bir şəxsiyyətdir. Məhəmməd Əmin Rəsulzadə öz həyatını da, doğmalarını da Azərbaycan davasına qurban verərək sübut etdi ki, onun üçün Azərbaycandan önəmli heç nə yoxdur. Ona görə də ömrünün sonunda da 3 dəfə Azərbaycan dedi. Məhəmməd Əmin Rəsulzadə optimizm simvoludur. Baxın, nə zaman yorulsanız, nə zaman ruhdan düşsəniz, nə zaman bu ölkədə nəyə görə bir adam hakimiyyəti, ailə hakimiyyəti bu qədər uzun çəkdi, mən artıq yoruldum, bıxdım desəniz, Rəsulzadəni düşünün. Bütün dünyaya hökm eləyən, Sovetlərin meydan suladığı super dövlət olduğu bir zamanda bütün həyatını Azərbaycan davasına həsr etmiş böyük şəxsiyyət nə dedi? Dedi ki, həqiqət günəşi mütləq parlayacaq.
Bunu ne zaman dedi Resulzade? Azerbaycan'da demokratiyanın D'si de yok idi. Azerbaycan'da müstəqillikdən bəhs eləmək, sivrə sürcünə getmək demək idi. Amma o zaman Resulzade dedi ki, mütləq həqiqət günəşi parlayacaqdır və parladı. Ona görə də Resulzade bizim üçün təkcə dövlətimizin qurucusu deyil, təkcə bizim Azerbaycan davasının öndəri deyil, həm də bizim gələcəyimizi göstərən bir mayaqdır. O qədər progressiv ideyalarla çıxış eləyib ki, heç zaman köhnəlmir, heç zaman o artıq keçmişdə qalmır. O bizə həm də gələcəyi göstərir. Ona görə də bizim üçün kimin nə deməyindən asılı olmayaraq, rejimin yaratdığı bütün maneələrdən asılı olmayaraq, Resulzadə dövlətimizin qurucusu və gələcəyimizin mayakı olaraq önəmlidir. Biz ondan Azərbaycanı təmənnasız sevməyi öyrənirik. Biz ondan Azərbaycana qurban getməyi öyrənirik. Biz Azərbaycanı sevməyi ondan öyrənirik. Və onunla birlikdə qoşuluruq onun səsinə və birlikdə hamılıqla deyirik. Sən bizimsən, bizimsən, ruhumuzsən, vətənsən, yaşa, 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 sən Resulzadəyəm. İnşallah Azərbaycan, eşq olsun Resulzadəyə, Resulzadəyə. Haysən, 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 haysən. Bələcə edirik, məzarığı ziyarət eləmək, atası məzarığı ziyarət eləmək. Baş edin, qovaqsın. Teymur, Teymur, ay Teymur. Teymurun, Teymurun. Ay Teymur, gel görün bura. Sağ ol. Cəmiyyən və rəhmətəllə və bərəkatı, rəhmətəllə hasiyyətli. Fatihə! Azər Məhəmməd oğlu, Məhəmmədənin oğlu, Resulzadəni qədirlər, ziyarət edirlər.